Salam əziz və hörmətli Səngər TV izləyiciləri, xoş gördük hər birinizi dəyərli tamaşaçılar. Son 1-2 gündə ancaq redaksiya ünvanlanan suallar arasında çoxluq təşkil edən hərbi qrupların pensiya təminatı haqqında yeni qanunla bağlıdır. Bilirsiniz, biz bu barada çox danışmışıq və bir neçə dəfə də cəhd elədik, Milli Məclisdə gündəmə çıxardıq. Mən deputatların bəziləri ilə danışdım və bəri başdan onu qeyd etmək istəyirəm ki, yəni biləsiniz, əziz və hörmətli ehtiyatda və istifadə olan hərbi qurucular, bir həftə bundan öncə mən Fazil Mustafa ilə danışdım, dəyərli deputatımız, hörmətli deputatımız, bilirsiniz ki, çox savadlı deputatdır, həm də ehtiyatda olan zabitdir və bizə söz vermişdi ki, 100 minlərlə ehtiyatda və istifadə olan hərbi qulluqçunu narahat edən problemlərlə bağlı Milli Məclisdə danışacağım və ehtiyatda və istifadə olan hərbi qulluqçuların hazırladığı qanun layihəsi təkmilləşdirilmiş formasını hərbçilər təqdim etdi ona və dünən də mən telefondan danışmışam. Dedi ki, inşallah payız sessiyasında biz o layihəni təklif olaraq Milli Məclisə təqdim edəcək və bir daha ehtiyatda və istifadə olan hərbi qulluqçuların adından mən Səngər TV-nin efiri vasitəsilə Fazil Mustafa'ya təşəkkürümü bildirirəm və bir həftə öncə Milli Məclisdə bu problemi müzakirəyə çıxartmışdı. Qısaca da olsa bunun bir anonsunu vermişdi. Və onu mən sizə təqdim edirəm, dəyərli izləyicilər. Baxın və çox xahiş edirəm sizdən, əziz tamaşaçılar. Baxın və paylaşın. Digər bir məsələlərdən biri hərbçilərlə bağlı məsələdir. Tez-tez bu məsələ müzakirə olunur. Hərbi qulluqçuların bütövlükdə dövlətə xidmət etdiyini nəzərə alaraq, onların əmək pensiyaçıları ilə eyni səviyyədə tutulması da problem yaradır. Və çox sayda bu istiqamətdə narazılıqlar var və bununla bağlı biz qanun layihəsində təqdim eləyəcəyik. Əziz tamaşaçılar, son vaxtlar artıq ruh düşkünü yaranıb hərbi qrupsa arasında, həm ehtiyatda və istifadə olanlar arasında, həm xidmətdə olanlar arasında. Mən buradan sizə nəzərə çatdırmaq istəyirəm ki, heç bir ruh düşkünü ilə əsas yoxdur. Mübarizə davam edir, sizin hüquqlarınız uğrunda mübarizədə deputatlar da səfərbər olacaq, biz də səfərbər olacaq. Narahat olmayın, inşallah haqq ədalat qalib gələcək. Ola bilər, bəzi mülki insanlara bunu izah etmək çətin olur, amma siz hərbçisiniz, hərbi qulluqçu olubsunuz, müharibə görmüş insanlarsınız. Yəni, buna məğlubiyyət demək olmaz. Mübarizə davam edir. Mən, Aqil Alışov, Səngər TV olaraq sizinləyəm, sizə efir verəcəm, sizin problemlərinizi bütün deputatlara, bütün ictimai xadimlərə, ziyalılara səsləndirəcəm və onları bir-bir bura dəvət edəcəyik. Yəni, narahat olmağa dəyməz və son dəyişikliyin hüququ şərhini soruşurlar, əziz tamaşaçılar. Bildiyim qədər mən deyim, yəni bu qəbul olmuş qanun hərbi qulluqçuların xeyrinə deyil və onu daha yaxşı izah edən ehtiyatlı olan polkovnik İlqar Allahverdiyevin bir yazısını diqqətinizə çatdıracağım. O maddə bə maddə izah edir və istəyirəm ki, sizin diqqətinizə çatdıram. Və beləliklə dinləyin, bir daha xahiş edirəm, paylaşın ki, qoy hamı məlumatlı olsun və kanalımıza da abunə olmağı unutmayın. Demək, son dəyişiklik haqqında hüquqi şərh soruşurlar. İlqar müəllim yazır ki, bu məsələ ilə bağlı bir neçə dəfə açıqlama vermişik. Amma yenə də suallar yağdırılır. Buna görə də bir daha açıqlayırıq. Parlamentin 13 mayda qəbul etdiyi və ölkə başçısı 28 iyun tarixində imzaladığı əmək pensiyaları haqqında qanuna dəyişikdə hərbi qulluqçular üçün maraq kəsb edən əsasən 2 maddə var. 1. Qanuna əlavə edilmiş 1.0.19-cu maddə. Əziz tamaşaçılar, mən bu barada veriliş də vermişəm. 1.0.19-cu maddə. Bu maddə ilə sonrakı artımlar məfhumuna hüquqi açıqlama verilir. Sonrakı artımlar əmək pensiyasında qulluq stajına görə əlavə alan şəxsi müvafiq vəzifədə işlədiyi vaxt əmək haqqına, mötərizədə təminat xərcliyinə, dövlət məvacibinə daxil olan ödənişlərdəki artımlar. Qeyd, bu dəyişikliyin mənası odur ki,
Bu günə də hərbi qulluqçuların maaşlarında təminat xərcliyində hər hansı artım əlavə olanda onu paralel olaraq hərbi pensiyalarla hesablayırlar. Hərbi pensiyaları hesablayırdılar. Bu dəyişikdən sonra artıq belə olmayacaq. Əgər bundan sonra hərbi qulluqçularla bağlı verilən fərman və sərəncamlarda ha belə Nazirlər Kabinetinin qərarında vəzifə maaşına artım sözü yazılsa, onu pensiyaya hesablayacaqlar. Yox, əgər vəzifə maaşına 10-20-30% əlavə olunsun sözünü yazsalar, cavab verəcəklər ki, bu sizə aid deyil. Çünki xidmət etdiyiniz zaman siz belə əlavalar almamışsınız. Necə ki, keçən il dekabr ayında verilmiş fərmana əsasən 20% əlavəni hesablamadılar. Həmçinin hər hansı yeni əlavə nəddabafqa mötərcədə yazıb təhsis olunsa onu 28.06.2022-ci ildən əvvəl pensiya çıxmış hərbi qulluqçuların pensiyasına hesablamayacaqlar. Yeri gəlmişkən, keçən ki fərmanı əsasən müəyyən olmuş əlavəni hamımız məhkəmə yolu ilə tələb edib ala bilərik. Çünki qanun 28 iyun 2022-ci ildə imzalanıb və geriyə qüvvəsi yoxdur. Fərman isə 23.12.2021-ci ildə imzalanıb. Deməli, tam hüquqi əsasımız var ki, onu tələb edə bilək. Kim istəyirsə bizə müraciət etsin, məhkəmədə iddia qaldıraq, deyə İlqar müəllim yazır. Bu, birinci maddə ilə bağlı idi. Əlavə edilmiş 1.0.19 dəyərli izləyicilər. İkinci məsələ 9.6-cı maddəyə edilmiş dəyişikliklərlə bağlıdır. Bu günə də ehtiyata və istifaya buraxılaraq pensiyalan hərbi qulluqçu yenidən hərbi xidmətə qayıtdıqda, çağrıldıqda ona dair yeni məlumat vərəqəsi tərtib olunmurdu və pensiyası yenidən hesablanmırdı. Hazırki dəyişikliklərə bəzi kateqoriyalı hərbi qulluqçular yenidən hərbi xidmətə qayıtdıqda, çağrıldıqda onların təkrar xidməti nəzərə alınaraq pensiyaları yenidən hesablanacaq. Hərbi xidmətə yenidən qəbul edildiyi tarixdən ən azı 72 ay xidmət etmiş şəxslər, məhkəmənin qanun qüvvəyə minmiş qərarı ilə hərbi xidmətə bərpa edilmiş şəxslər, hərbi xidmət vəzifələrini yerinə yetirərkən həlak olmuş şəxslər, ali zabit heyətinə aid şəxslər, generallar, admirallar. Demək, İlqar müəllim sonda qeyd edir ki, şəxsi qənaətimə görə bütün bu dırnaq arası dahiyana reseplər Maliyyə Nazirliyinin mətbəxində hazırlanır. Əmək və Sosial Müdafiəsi Nazirliyinə ötürülür. Oradan da qanunda dəyişiklik təşəbbüsü kimi parlamentə təqdim olunur. Və gördüyünüz kimi güc qurumlarının ya susqun razılığı, ya da heç razılıqları alınmadan qəbul edilir. İndi bəzi yoldaşlar deyir ki, xəbərləri var, razılıq da veriblər. O zaman çıxıb açıqlama versinlər. Əziz tamaşaçılar, son qanunla bağlı Cənab Ali Başkomandanın 28 iyun tarixində imzaladığı əmək pensiyaları haqqında qanuna dəyişikliklə hərbi qulluqçular üçün maraq kəsb edən bu iki maddəni mən sizin diqqətinizə çatdırdım. Yəni, əlavə suallarınız varsa yazıb göndərə bilərsiniz. Söhbət burada bir daha xatırladıram ki, iki maddədən gedir. 1.0.19 və 9.6-cı maddə edilmiş dəyişikliklərlə bağlı. Amma dünən rəylərə də baxıram, əziz tamaşaçılar, bir ruh düşkünü yaranıb sizdə. Mən onun əleyhinəyəm. Bu mübarizədə məğlub olmaq o demək deyil. Bugün məğlub oldun, barışmalısın. Qətiyyən, bunlara da o lazımdır ki, bugün ordunu, ehtiyatda və istifada olan ordunu o öndə gedənləri vurub sındırsınlar. Biz bunlara qarşı mübarizə aparacaq. Ta bu yeni bir layihə Milli Məclisdə var. Görürsünüz, deputatlar da sizə dəstək verir. Siz ruhdan düşməyin. Savadlı zabitlər var, zəylər də soxalır. Qəti ruhdan düşmək lazım deyil. Əziz hərbçilər, əziz istifada və ehtiyatda olanlar. Və indi mən növbəti verilişlərimizin birində bir veriliş hazırlayacağım. Dəyərli tamaşaçılar, çoxları deyir ki, bu problemlər Səfər Əbiyevin vaxtında da olub. Lakin Səfər Əbiyev buna imkan verməyib. Hər halda hərbi qulluqçular bu qənaətdədir. Yəni, mən
hər iki nazirin müdafiə nazirliyi işlədiyi dövrdə fəaliyyəti ilə bağlı təhlil aparacağım. Siz də hazırlaşın, əziz tamaşaçılar. Görək o zaman hansı qanunlar qəbul eləmək istəyirdi Səfər Əbiyev buna mani oldu. İndi hansı qanunlar qəbul elədilər və buna mani olmaq istədilər və ola bilmədilər. Və yaxud da ki, heç mani olmaq fikrində olmayıblar. Bunu çəkinmək lazım deyil. Dəyərli tamaşaçılar, dəyərli izləyicilər. Əgər siz tribuna olaraq Səngər TV-ni seçirsinizsə, siz ona narahat olmayın. Biraz da özün təriflədiyi olmasın. Mən o xəttləri bilirəm, qırmızı xətti bilirəm, nə bilim, dövlətin, belə deyək də, o qırmızı xətti var. Heç nə mən keçərəm o xəttində, heç imkan vermərəm ki, sizlər və sizlərdən istifadə edən hansısa bir qüvvələr o xətti keçir. Amma fikirlərinizi bildirin. Yəni, burada sivil mübarizədir gedir və mən sizə bir daha onu demək istəyirəm ki, bu məsələ, Fazil müəllimi bayaqlar dedim, çıxışına baxdınız. Digər bir deputatlar səsləndirəcək, başqa bir ziyalılar səsləndirəcək. Yəni, bu günləri bu qanunun qəbul olmasında bir növ sizlər günahkarsınız. Yəni, bax, görürsünüz, keçən səfir biraz faallıq oldu, biraz hərəkətlik oldu, o 10% məsələsində nail olundu. Amma bundan sonra mən inanmıram ki, yəni, ordu ilə bağlı hər hansı bir problemlər yaşananda bu təpkinin qabağında kimsə tab gətirə bilər. Biz gecikdik. Məsələn, mənə də gec təqdim olundu o layihələr. Yoxsa indiyə qədər, necə deyərlər, demirəm, indi deyəcəksiniz ki, bəs nəticəyə nail olmadıq, amma yox, böyük rezonans da olub. Ən yuxarı instansiyalara qədər gedib bu problemlər çıxdı. Və inşallah, mən əminəm ki, Cənab Ali Başkomandan növbəti bir qanun layihəsində mütləq o 100 minləri nəzərə alınacaq. Amma dərd bəla burasındadır ki, Prezident və ordu arasında bir məsafə var, boşluq var. O boşluğu kimsə Cənab Prezidentə çatdıra bilmir, çatdırmır. Və yaxud da ki, məsələn, qüvvələr var, bir tərəfdən işin görür, hər tərəfdən işin görür. Əgər Cənab Prezidentə kimsə izah eləsə bu qanunun mahiyyətin, 100 minlərin narahatçılığın, narazılığın, sizcə Cənab Prezident buna imza atarmı? Qətiyyən. Atmaz. Atmaz idi. Çünki bu əsaslanmayıb. Bir tərəfdən fikirləşir ki, bəs mən ordu ilə bağlı bir neçə sərəncamlar imzalamışam, qanunlar imzalamışam, maaşlarını artırmışam. Prezident dostu fikrində bunları fikirləşir ki, deyir, mən bunları eləmişəm. Amma bu problemin dərinliyi ona izah edən lazım idi. Görünür, etməyiblər. Kim etməyib? Daha onu mən deyə bilmərəm. İndi burada bilirsiniz, biz qınırıq, hamımız düşürük bir nazirlik üstünə. Yox, bu bir nazirliyin işi deyil. 3-4 nazirlik paralel işləyir burada. Burada Maliyyə Nazirliyində günahı var, Əmək və Sosial Nazirliyində günahı var, Müdafiə Nazirliyində günahı var. Ən böyük günah Müdafiə Nazirliyinin günahıdır. Ki adam veto qoya bilərsən sən buna. Blok eləyə bilərsən bunu. Birbaşa Cənab Ali Başkomandana çıxa bilərsən ki, 100 minlərin sən sözünü deyirsən. Amma görünür, birisi nətərdə nəsə var burada. Nəsə kimsə burada ilanı Seyid Əhmədin əli ilə tutur. Amma bu işlərdə diqqətli olmaq lazımdır, əziz izləyicilər, əziz tamaşaçılar və ruh düşkünlüyü də yaranmasın. Sizdən çox bu ölkədə yaşamaq hüququ olan kimsə yoxdur. Siz dövlətin müdafiəsində durursunuz. Siz dövləti, ordunu bu vəziyyətə gətirib çıxardan şəxslərsiniz. Yağışda, qırğında, soyuqda, şaxtada adamlar tanıyıram. O gün mən bir polkovnik leytinantla danışıram. Ağlaya-ağlaya deyir ki, atamın cənazəsinə gəlib çatanmadım, son nəfəsdə çatanmadım. Anamın son nəfəsdə çatanmadım, cənazəsinə çatanmadım. Zabitlər, hərbi quluqçular var, oğlunun toyuna, qızının toyuna gedib çıxa bilmək ki, qardaşının toyuna gedib çıxa bilmək. Ruhdan düşmək lazım deyil. Bütün bunları biz hər kəsin diqqətində çatdıracaq. Əziz izləyicilər, mövzu daima diqqətimizdədir. Bununla bağlı mütəmadi verişlərimiz olacaq. Bir daha xahiş edirəm, ruh düşkünlüyü, türkiyəllər demiş ki, xəyal qırıqlığına yuvarlanmayın. Yəni, o bizlərə yaddır. Səngər adamına
döyüş adamına, hərb adamına yaddır. Biz çox o nazirlərdən görmüşük, gəlib, gedib. Bunlar da olacaq onlardan biri. Yəni siz fikirləşməyin ki, bəli, yəni bu nazirlərə məsələn ordunu qurban verdilər, hərbçiləri qurban verdilər. Yox, elə şey fikirləşməyin, bu olmayacaq. İnşallah ümid var. İndi mən deyirəm, videoya baxdınız, Fazil müəllim gördünüz. Dedi ki, bəs yəqin ki, indi payız sesiyasına qədər Milli Məclisdə deputatlar istirahətə çıxırlar. Və Fazil müəllim də bilirsiniz, çox savadlı olandı, savadlı insandı. Bugün deputatların maaşıyla bağlı bütün deputatlar o suallardan qaçdı, amma Fazil Qəzənfəroğlu gördünüz, qaçmadı və əsaslandırdı ki, bu artım deyil. Nəysə, indi o tam başqa bir mövzudur. Və həm də ki, mən ona demişəm, o özü də ehtiyatda və istifadə olan hərbi qulluqçuların çoxunu tanıyır, özü də zabit həyatı keçib, səngər xidməti olubdur. O da, yəni, tanıdığı deputatları səfərbər edəcək. Xahiş edirəm, uruqdan düşməyin. Əziz tamaşaçılar, mövzuya yenə qayıdacaq. Xahiş edirəm, verilişimizi bəyənin, paylaşın, çoxlu paylaşın. Ümumiyyətlə, bunu demək mən tərəfdən artıqdır, siz tərəfdən eşitmək də artıqdır, ruh düşkünlüyü olmasın. Yəni, bu həm də düşmənin qələbəsidir. Düşmənin və bu qanunları icra edən drijorlar var, şeytan barmaqları var. Biz o barmaqları Cənab Ali Başkomandana göstərməliyik ki, Cənab Ali Başkomandan qırın o barmaqları ki, bu barmaqlar ordunun üzərinə gedir. Ordunun üzərinə getmək de prezidentin öz üzərinə getmək demək. Yəni bu günlər o dəmir yumruq elə belə yaranmıyor. Bu tək prezidentin öz yumruğu deyil. O yumruq ordunun o simvoludur. Bax, Cənab Ali Başkomandanın o dediyi dəmir yumruq simvol ordunun, xalqın. Xalq, ordu, prezidentin birliyidir o yumruq. Yoxsa tək adamın yumruğu yəni bu qədər möhtəşəm ola bilməz. Ona görə də siz ruhdan düşməyin. Həmişə də sığının Cənab Ali Başkomandanın ordu ilə bağlı mərhəmətinə, ordu ilə bağlı öz ideyalarına. Özü də görürsünüz ki, 44 günlük savaşda elə Cənab Ali Başkomandan əsgər kimi döyüşdü. Səngərdə də döyüşdü, nə bilim, xarici mətbuatla da döyüşdü, hər yerdə döyüşdü. O da bir xalqın əsgəri. Yəni siz beyninizə o gələn fikirləri çox xahiş edirəm, biraz kənarlaşdırın. Doğrusu mən də pis oldum, çox pis oldum, əziz izləyicilər. Və belə çox həddindən artıq o ifadə eləyə bilmirəm. Siz bilirsiniz, yəni mənim bu aparılan müzakirələrlə bağlı nə 3-də alacağım var, 5-də verəcəyim yox. Sadəcə olaraq mənim narahatlığım xalqımın ordusuna, xalqımın övladlarına qarşı yönəlib bu qanunları uzaqlaşdırmaq, rədd eləmək. Yəni, belə qanunlar lazım deyil. Bu qanun ruh düşkünü yaradır. Müharibə ərəfəsidir. Yəni, hələ mən deyirəm, müharibə tam o zaman bitəcək ki, sülh sazişi imzalanacaq. Amma bunun ən pis fəsadları olacaq, əziz tamaşaçılar. İzləyin məni. Yəni, bu qanunun gələcəkdə verəcəyi fəsadları açıb tökəcəm mən burada. Bu qanun, qəbul olunmuş qanun hansı nəticələrə səbəb olacaq? Ordunun məhvinə aparır bu qanun. Paylaşın, qoy hər kəs bilsin. Mən deyirəm, zabitlərə istinadan deyirəm, hərbiçilərə istinadan deyirəm, özümə istinadan deyirəm ki, bax, şəxsən haqqında danışdığım bu qanunun qəbulu gələcəkdə Azərbaycan ordusunun içindən yiyəcək. Bax, bu qanun bir qurtdur. Saldılar, elə bil ki, o ordunu içərdən yiyəcək. Ona görə də biz siz nə tərdir? Biz sivil olaraq mübarizə aparmalıyıq ki, bütün hər kəsi səfərbər eləməliyik ki, bu qanun ya ləğv olunsun, ya yeni bir hərbi pensiyaslarla bağlı əmək pensiyalarından fərqləndirmək lazımdır. Necə yəni, sən 24 saat xidmətdə olan hərbi qulluqçu ilə hansısa bir 8 saatlik işdə işləyən hərbi qulluqçunun əmək pensiyasını eyniləşdirirsə. Bax, bunu çatdırmaq lazımdır ki, Cənab Prezident, bax, görürsünüz, nə qədər bunlar, kim durub bunların arxasında ki, bu qanunu ta Prezidentə qədər ötürüblər. Yəni, əsaslandırmaq lazımdır. Əgər bizim səsləndirdiyimiz fikirlərə
yuxarı rəhbərliyin, rəsmi orqanların, prezident aparatının, güc nazirliklərinin, əgər şübhəsi varsa, çağırın o ekspertləri qoy əsaslandırsın ki, niyə biz belə deyirik? Belə. Əziz tamaşaçılar, mən sizlə sağollaşıram. Növbəti verişlərdə görüşməyə ümid edirəm. Sağ olun, sağlıqla qalın.